11-ci testin izahı ilə gəlin davam eləyək. Testin şərtində deyilir ki, hansı variantda once əvəzlikləri ixtisar oluna bilməz. A variantında biz the nicest one görürük. Üstünlük dərəcəsindən sonra gələn once ixtisar oluna bilir. Deməli, A variantı omit oluna bilən variantdır. B variantına baxırıq, these ones görürük. Biz burada these tək başına cümlənin mübtədası kimi də saxlaya bilərik. Yəni, once burada omit oluna bilər. These are da deyə bilərik, these ones are da deyə bilərik. Omit oluna bildiyinə görə B variantını da çıxırıq. C variantına baxırıq, burada the purple ones ifadəsini görürük. Biz burada cümləni the purple sözü ilə də yekunlaşdıra bilərik. Purple-dan sonra once da verə bilərik. Heç bir qrammatik cəhətdən səhvlik alınmaz. C variantında da omit oluna bilir. D variantında isə biz everyone görürük. Bu variantda one omit oluna bilməz. Çünki biz cümlədə every-ni tək başına saxlaya bilmərik. Every tək başına cümlənin nə mübtədası, nə də tamamlığı ola bilməz. Ona görə everyone ifadəsində one omit oluna bilmir. Cavab D variantıdır. E variantında isə which ones görürük. Burada once book sözünü əvəz etmişdir. Yəni cümlədə biz I soon lost track of which I had already counted da verə bilərik və yaxud da which-dən sonra once da verə bilərik. Omit eləyə bilərik bir sözlə. Ona görə Y variantını da çıxmış oluruq. 12-ci testimizə baxırıq. Burada biz doğru variantları seçməliyik. Birinci ifadədə yazılıbdır ki, world peoples. Biz bilirik ki, people insanlar deməkdir. Amma a people xalq deməkdir, bir xalq deməkdir. Ona görə də peoples sözü xalqlar mənasında cəmlənə bilir. World peoples dünya xalqları. Birinci ifadəmiz düzgündür. 2-də a nice people. Gözəl bir xalq. Burada people sözü insanlar mənasında yox, xalq mənasında götürülür və qarşısında qeyri-müəllik artiklı xalq mənasında işlənəndə gətirə bilir. Ona görə 2 də düzgündür. 3 isə yanlışdır. Çünki a artiklı, qeyri-müəllik artiklı peoples cəm isminin qarşısında gələ bilməz. 4-cü də yanlışdır. Çünki ənazədə elə bir əvəzliyimizdir ki, tərkibində ən artiklı var. Ona görə də cəm isimlərin qarşısında dayana bilməz. Peoples cəmdə olduğuna görə ənazə ilə işlənməsi yanlışdır. 4-ü də çıxırıq. 5 isə düzgündür. Çünki azə özündən sonra cəm isimlər gətirə bilir. Azə different peoples, başqa müxtəlif xalqlar. 5-ci də düzgündür. Doğru cavab 1, 2, 5 Y variantı. 13-cü testimiz mürəkkəb tamamlıq testidir. Mürəkkəb tamamlıqda əgər bir neçə dənə kompleks obyekt yaradan feil varsa, hər bir feil zəncirvari gedişdə özündən əvvəlki feilə tabe olmalıdır. Yəni, onun gedişinə uyğun işlədilməlidir. A variantına baxırıq. Biz burada make görürük. Make feilinin keçmiş zamanıdır. O da birinci qrupda olduğuna görə obyektdən sonra to-suz məstər gəlməlidir. Burada to make var. Ona görə A yanlışdır. B variantına baxırıq. Yenə made özündən sonra obyekt və to-suz məstər. Bura qədər düzgündür. Amma cümlə hələ davam eləyir. Make a suggestion in order to make. Yenə də make görürük. Him obyektimiz və to believe yanlışdır artıq. Çünki yenə də believe formada işlənməliydi, to-suz olmalıydı. Ona görə burada to səhv olduğuna görə B də yanlışdır. C-yə baxırıq. Made me to making. Bu ümumiyyətlə başdan başa yanlış bir quruluşdur. Həm to-suz olmalıydı, həm to ilə ing-in işlənməsi problemlidir. Yəni burada sadəcə make ifadəsi olmalıdır. Birinci qrup feillərdə deməli make-dən, let-dən sonra obyekt, üstə gələ to-suz məstər quruluşu qorunub saxlanmalıdır. D variantında made me make a suggestion. Burası düzgündür. Obyektdən sonra to-suz gəlibdir. Digər tərəfə də baxırıq. In order to make him believe. Bax, ən düzgün ifadə cümlə buradadır. Hər iki tərəfdə make-in gedişinə uyğun feil işlənmişdir to-suz məstər formasında. Y variantında isə yenə də made me to make ifadəsi işlədilmişdir. Bu da yanlış bir gedişdir.
14-cü testdə deyilir ki, hansı variantda much əvəzlik kimi işlədilmişdir? Much özü tək başına cümlənin mübtədası kimi iştirak eləyəndə və çox şey mənasında tərcümə olunanda pronoun olur. Gəlin baxaq variantlara. I don't know much about the film. Burada miqdar zərfidir. Deyir ki, film haqqında çox şey bilmirəm. Hərəkətdən sonra gəlib zərflikdir. A-nı çıxırıq. B-də deyilir ki, far too much time is wasted repairing the radio. Burada much time ifadəsi özündən sonra isim gətirdiyinə görə quantifier hesab olunur buradakı much. B-ni də çıxırıq. C-yə baxırıq, much of her fiction. Onun deməli uydurmalarından çoxu describes women in unhappy marriages. Yəni qadında uğursuz evliliklər təsviri yaradır. Burada much of her fiction, yəni uydurmalarından çoxu. Burada da eyni zamanda quantifiers kimi işlədilmişdir. Much of ismə birləşəndə quantifier vəzifəsində istifadə olunur, iştirak eləyir. D-yə baxırıq, much depends on how well you study your lessons. Çox şey sənin necə dərs oxuyacağından asılıdır. Yəni, nə cür dərs oxumağından asılıdır çox şey. Burada much özü tək başına cümlənin mübtədasıdır. Çox şey formasında tərcümə olunur, quruluşunda tərcümə olunur. Özündən sonra xəbər gətirmişdir. Deməli, burada işlənmiş much pronoundur. Cavab D variantıdır. Y-də isə much patience, səbir sözü gəlibdir. Muchdan sonra isim gəlirsə, much artıq burada quantifierdir. Ona görə Y variantı da yanlış hesab olunur. 15-ci testdə deyilir ki, hansı variantda clearly comment adverbdir? Comment adverb yəni ki, şərh bildirən, rəy bildirən zərflik. A-da deyir ki, please speak clearly. Zəhmət olmasa təmiz danış, səlis danış. Burada tərzi hərəkət zərfidir. B variantında deyilir ki, Michael can't pronounce the words clearly. Burada da eyni şəkildə tərzi hərəkət bildirir. C-də very clearly yenə də tərzi hərəkətdir. D-də eyni şəkildə she couldn't see the mountains clearly. Burada da tərzi hərəkətdir. Yəni A, B, C, D variantlarında clearly təmiz, aydın mənasında hərəkətin tərzini bildirir. Amma Y variantında cümlənin əvvəlində gəlir, vergüllə ayrılır. Burada o deməkdir ki, yəni açıqcası sözün düzünə qalsa, believing him had been a mistake. Ona inanmaq bir səhv idi, yanlış idi. Ona görə burada açıqcası sözün düzünə qalsa ifadəsi verdiyinə görə, tərcüməsi verdiyinə görə clearly comment adverb hesab olunur. Cavab Y variantıdır. 16-cı testimizdə doğru variantları seçməliyik. Enoughla bağlı ifadələrdir. Enoughla bağlı ifadələrin seçilməsində bir ipucu verim mən sizə. Düzdür, biz bilirik ki, enough sifətə aid olanda sifətdən sonra gəlir, ismə aid olanda ismin qarşısında gəlir. Bu da biraz çaşdırıcı məqamlar yaradır müəllimlərə ki, sifətdən sonra gələndə ismin cəmlənməsi, cəmlənməməsi bu məqamlara diqqət yetirmək biraz daha vaxt aparıcı, daha düşündürücü olur. Amma bunun belə deyim də qısa bir yolu var. Belə üçlü ifadələrdə, məsələn 1-dəki kimi, 3-dəki kimi üçlü ifadələrdə həmişə 3 ifadənin ortasındakı, yəni ikinci ifadəni bağlayın. İkinci ifadəni bağlayanda birinci ilə üçüncünü birlikdə oxuyun. Əgər düzgündürsə, deməli həmin ifadə düzdür. Yox, səhvlik varsa, deməli həmin ifadə səhvdir. İndi mən həmin belə deyim də qaydanın nə demək olduğunu izah eləyəcəm bir dəfə də göstərə sizə. Deməli, baxın, məsələn, birinci ifadəmizdə üçlü ifadə var. Enough, delicious meal. Eləmi? Gəlin delicious sözünü bağlayaq. Enough meal. Kifayət qədər xörək. Biz də bilirik ki, meal sözü sayılır. Deməli, bir yanlışdır. Enough meals olardı. Bir səhvdir. 2-də enough money. Bu düzgündür. İkili ifadələrdə tapmaq olur. İlk baxışdan tapmaq olur. Money uncountable noundur. Enough işlənsə belə cəmlənməməlidir. Bu düzgündür. 3-ə baxırıq. Beautiful enough girl. Üçlü ifadədir, eləmi? Enough'ı bağlayaq. Beautiful girl. Bu
yanlışdır. Çünki girl sözünün artiklı yoxdur. A beautiful enough girl olardı. 3 səhvdir. 4-ə baxırıq. Beautiful enough girl görürük, enough'ı bağlayırıq, oxuyuruq yerdə qalan ifadəni. A beautiful girl, gözəl bir qız. Bəli, bu düzgündür. Girl sözünün artiklı gəlib qarşısında 4 düzdür. 5-ə baxırıq. Enough'ı bağlayaq, ortadakı ifadəni bağlayaq. Beautiful girls, gözəl qızlar. Bəli, ifadədə heç bir səhvlik yoxdur. Göz cəmlənib deyə artiklsız işlənib. 5 də düzdür. 6-ya baxırıq. An interesting enough travel. Ortadakı sözü enough'ı bağlayırıq. Olur an interesting travel. Travel uncountable noundur, sayılmaz. Qabağında article gəlməz. Ona görə burada doğru cavablar 2, 4, 5. A variantı. 17-ci testimizdə doğru phrasal verbləri yerləşdirməliyik. Birdə deyilir ki, sən gərək yeməklərində duzu azaldasan. Azaltmaq cut down'dur. Ona görə 1-ə A yazırıq. 2-də my car broke down on the way. Xarab olmaq ifadəsi break down. Maşınım yolda deyir, xarab oldu. 2-yə C. 3-də isə my father turned down a new job suggestion because of his illness. Turn down, geri çevirmək, rədd etmək. Deyir ki, atam yeni iş təklifini xəstəliyi səbəbindən rədd etdi, geri çevirdi. Ona görə 3-ə də B. Deməli, 1A, 2C, 3B, B variantı. 18-ci testdə deyilir ki, verilmiş cümlədə sifətin hansı növündən istifadə olunmuşdur? Baxırıq cümləmizə. Since you live in Spain, do you enjoy Spanish food? Burada Spanish bizim adjektivimizdir və təbii ki, proper adjektivdir, xüsusi sifətimizdir. Böyük hərflə yazılan adjektivlər proper adjektiv adlanır, yəni xüsusi sifət. 19-cu testimiz hekayə qurma testidir. Burada biz 3-cü cümlə ilə başlamalıyıq. My mother bought me a pair of skates. Anam mənə bir cüt paten almışdı. Paten, yəni 6 xizəkli buzda sürüşmək üçün ayaqqabı. Anam mənə bir cüt paten almışdı. Sonra 2 ilə davam eləyirik ki, they were so nice, new and shining that I wanted to go to skate at once. Onlar o qədər gözəl, yeni və parlaq idi ki, mən bir an öncə xizək sürmək istirdim, yəni buzda sürüşmək istəyirdim. Daha sonra davam edirik 5 ilə. I guessed all my classmates would be envious when they saw my skates. Mən gözləyirdim ki, yəni belə ehtimal eləyirdim ki, mənim sinif yoldaşlarım mənim yeni patenlərimi görəndə qibtə eləyəcəklər. Daha sonra 4 ilə davam edirik ki, but alas, the winter was warm and there was not much snow outside to make a skating rink. Yəni tərslikdən, but alas tərslikdən deməkdir. Tərslikdən həmin qış ilıq keçdi, yəni elə də soyuq keçmədi və çöldə də o qədər qar olmadı ki, mən patenli ayaqqabımla sürüşüm. Və sonda da biri veririk ki, I had to wait for the next winter. Mən növbəti qışı gözləməli oldum. Deməli, burada belə yığılır cümlələr ki, 3, 2, 5, 4, 1. D variantı. 20-ci testdə deyilir ki, numeralın verilmiş cümlələrdə hansı cümlə üzvü vəzifəsində işləndiyini təyin edin. Birdə qeyd olunubdur ki, Hasan came first and won the competition. Həsən birinci gəldi və yarışı qazandı. Burada came hərəkət bildirən feildən sonra işlənmiş first adverbial modifierdir, zərflikdir. Biri Y ilə uyğunlaşdırırıq. 2-də his second book, onun ikinci kitabı. Burada isə book sözünün qabağında işlənmiş bir təyindir second sözü. Ona görə 2-də attributive seçəcəyik biz, 2-yə D. 3-də Marilyn was the first to leave home after the quarrel. Burada was to be-dən sonra işlənmiş the first, yəni bütövlükdə bir xəbər yaradır. Was the first. Marilyn ilk adam idi ki, mübahisədən sonra evi tərk etdi. Yəni Marilyn mübahisədən sonra evi tərk edən ilk adam idi. Was the first bütövlükdə predicative gedir, yəni xəbər vəzifəsində istifadə olunmuşdur numeral. 1-ə Y,
2-yə D, 3-ə C, B variantı. 21-ci testdə deyilir ki, verilmiş cümlədə prepositional idiomun mənasını tapın. Prepositional idiom, yəni ki, tərkibində söz önü işlənmiş idiom. I know she really wants the promotion, but telling the boss about my personal problems was below the belt. Below the belt prepositional idiomdur. Tərkibində söz önü işlənmiş idiomdur. Mənası nədir? Mənası türklər deyirik, bel altı vurmaq. Yəni bir insanı bel altı vurmaq olmaz. Ona ədalətsiz davranmaq olmaz. Olmaz yerdən onu belə deyək də qəlbini incitmək, yaralamaq, ona zalım, ədalətsiz davranmaq olmaz. Ona görə bura C variantı uyğunlaşır. Cruel or unfair, zalım, qəddar yaxud da ədalətsiz formada. 22-ci testdə deyilir ki, müəyyənlik artiklı hansı variantda səhv işlənmişdir? Burada birinci cümlədə by the heart görürük. Əzbərdən ifadəsi by heartdır. Tərkibində the artiklı olmamalıdır. Ona görə biri götürürük. 2-də tell the truth, həqiqəti söyləmək z ilə işlənir, düzgündür. 3-də to be on the safe, güvəndə olmaq, z ilə işlənir. 4-də to read foreign books in the original, orijinaldan oxumaq, əslindən oxumaq. Əslindən sözü, orijinalından sözü in the original formasında z ilə işlənir. 5-də isə yanlışlıq var. Daha doğrusu she has a cold and can't keep the house for some days. Evi çəkib çevirmək, evin qayğısına qalmaq ifadəsi keep the house deyil, keep house'dur. Z-siz işlənir. Ona görə 5 də yanlışdır. Cavablar 1, 5, A variantı. 23-cü testimiz vocabulary testidir. 504 Essential Words kitabından hazırlamışam. Cümlədə deyilir ki, the richest man is a pauper if he has no friends. Mənası belədir ki, ən zəngin adam belə əgər dostu yoxdursa, kasıb birisidir. Pauper kasıb deməkdir. Poor sözünə sinonimdir. Dostu olmayan bir kəs ən zəngin insan olsa belə kasıb biri hesab olunur. B variantı. 24-cü testimiz sifətlərin düzgün sıralamasına aiddir. Dossakomp qaydası ilə sifətləri düzgün yığacağıq. Səhvi tapacağıq amma bu testimizdə. A-da lovely, opinion, long, size, white, color, sheepskin, material. A düzgündür. B-də horrible, opinion, white, size, yellow, color. Bu da düzgündür. C-də some, determine, fantastic, opinion, pink, color, Russian, origin, silk, material, ballad, purpose. C düzgündür. D-də huge, size, American, origin, modern, age. Burada age origindan əvvəl gəlməlidir. Yəni Americanın, modernın yeri səhv verilibdir. Ona görə səhv D variantındadır. Y-də lovely, opinion, little, size, wooden, material. Bu da düzgündür. Cavab D variantı. 25-ci testimiz agreement bölməsinə aid olan bir testdir. Uzlaşmanı yerinə yetirəcəyik. Birinci cümlədə gin and tonic bütövlükdə bir içki adını nəzərdə tutduğuna görə xəbəri təkdə verilib, bir düzgündür. 2-də Emaza and homemaker. Gördüyünüz kimi burada and bağlayıcısı ilə bağlanan isimlərin hərəsinin ayrı-ayrılıqda artiklı yoxdur. Yəni bir artikl həm Maza, həm də homemaker sözünə aiddir. Deməli bu ikisi bir şəxsdir. Ona görə xəbər tək olmalı idi, həz olmalı idi. 2 səhvdir. 3-ə baxırıq. The jury was dismissed by the judge. Toplu isimlərin xəbəri tək də ola bilər, cəm də ola bilər. 3 düzgündür. 4-ə baxırıq. Here comes Stephanie and her brother. Burada Stephanie bir şəxs, her brother 2 şəxs olduğuna görə comes yox, come olardı. 4 yanlışdır. 5-ci cümləmizdə isə qeyd olunubdur ki, here on your desk are the reports. Bəli, the reports cəmləndiyinə görə are cəm xəbərindən istifadə olunmuşdur. 5 də düzgündür. Deməli, doğru cavablar 1, 3, 5 D variantı. 26-cı testimiz mürəkkəb tamamlıq testidir. Cümlənin mənasından belə görürük ki, o istəyir ki, cümə gününə qədər iş yekunlaşdırılsın, yəni yerinə yetirilsin. Deməli, this work cansız olduğuna görə biz
This work-dan sonra məchul verməliyik. Məchul məna alınmalıdır. İş öz-özünü yerinə yetirə bilmədiyinə görə yetirilsin mənası lazımdır. Yəni məstərin məchulu lazımdır. C variantında to do məlum məstərdir. D variantında to have done məlum məstərdir. Y variantında isə want elə bir qrupdadır ki, 3-cü qrupda olduğuna görə özündən sonra obyekt gəldikdə ing-li forma yox, to-lu forma gəlməlidir, məstər gəlməlidir. Yəni yeni də ona görə çıxırıq. A və B arasında qalırıq. Burada əslində hər ikisi məchul məna verir. To be done, to have done. Amma cümləyə diqqətlə fikir versək, görərik ki, burada by Friday sözü var. Yəni gələcək bitmiş zaman burada tələb olunur. Gələcək cümə gününə qədər o istəyir ki, bu iş yerinə yetirilsin. Yəni bu cümlə mürəkkəb tamamlığa keçməmişdən əvvəl mürəkkəb cümlə formasında belə olubdur ki, He wants that this work will have been done by Friday. By ümumiyyətlə zaman bildirən sözlərə birləşəndə gələcək mənalı cümlələrdə gələcək bitmiş zaman yaradır. Gələcək bitmiş zamandan kompleks objekt cümləsinə keçdiyinə görə biz məstəri bitmiş formada qoruyub saxlamalıyıq. Ona görə bu cümlədə məstərin bitmiş forması istifadə olunmalıdır. To have been done quruluşunu verməliyik. Ona görə cavab B variantı. 27-ci testimizdə qeyd olunubdur ki, yanlış variantı tapın. A-da deyilir ki, Pickwick turned a traitor. Bu cümlədə yanlışlıq var. Pickwick xainə çevrildi cümləsində qeyri-müəllik artiklına ehtiyac yoxdur. Ona görə səhv elə A variantıdır. B-də deyilir ki, Shakespeare aktyor oldu. Burada da artikl olmamalıdır, düzdür. C-də deyilir ki, Manchester College onu 1956-cı ildə direktor təyin etdi. Burada da olmamalıdır, düzdür. D-də onlar onu baş menecer təyin etdilər. Burada da artikl olmamalıdır. Yəni olmaq, çevrilmək, həmin işə başlamaq kimi cümlələrdə deməli çevrildiyin o şəxsin qarşısında qeyri-müəllik artiklı verilmir. Y variantında isə he works as a teacher. O bir müəllim kimi fəaliyyət göstərir, işləyir, bir müəllim kimi işə başlayır. Amma bir şəxs başqa bir belə deyək də vəzifəyə, başqa bir xarakterə çevrilirsə, qeyri-müəllik artiklından istifadə etmək olmaz. Ona görə A variantı yanlışdır. 28-ci testimiz numeral testidir. A variantına baxırıq. Millions of stars görürük. Millions, hundreds, thousands sözləri of-la ismə birbaşa birləşir z-siz. Ona görə A düzgündür. B-də 400 görürük. Hundreds cəmlənməməli idi. B yanlış. C-də hundreds sözü ismə birbaşa birləşir z-siz. Ona görə C də yanlışdır. D-də əgər sürət 2 və 2-dən çoxdursa, məxrəc həm də cəmlənməlidir. Ona görə D yanlışdır. Y-də isə burada testin tərtibatında səhvlik olubdur. Burada was yerinə were verilməli idi. Ona görə Y də səhv çıxmalı idi. Amma bu formasında was veriləndə Y də düzgündür. Çünki bir meşənin 1/3-dən söhbət gedir. Əgər hissə bildirən söz tək ismin qabağında işlənibsə, xəbər də tək olmalıdır. Hissə bildirən söz of-la cəm ismə birləşirsə, o zaman xəbər də cəm olmalıdır. Burada 1/3-dən söhbət gedir və sürət də 1 olduğuna görə məxrəc də cəmlənməyib. Yəni hər baxımdan Y variantı düzgündür. Burada həm A, həm də Y variantları düzgün hesab olunur. 29-cu testdə deyilir ki, only hansı variantda sifət kimi işlənmişdir? Birə baxırıq, smoking will only make you sick. Burada A particle-dır, intensifying-dir, yəni yalnız səni xəstələndirə bilər. Cümlənin mənasını daha da vurğulayır, artırır. Ona görə burada sifət kimi işlənməmişdir. B-də only a few people try to preserve customs and traditions. Burada limiting particle-dır, yəni insanların sayını limitləyir. Ancaq bir neçə insan deyir, öz adət-ənənələrini qoruyub saxlamağa cəhd göstərir. Ona görə burada da only, ümumiyyətlə only a few, only a little kimi cümlələrdə only particle-dır. 3-də the only student. Əgər only article-la ismin arasında istifadə olunubsa, deməli o adjectivedir. 3 düzgündür. 4-də də həmin şəkildə article-la ismin arasında işlənibdir. 5-də də həmin şəkildə the only person article-la ismin arasında gələndə only sifət hesab olunur. Deməli doğru cavablar 3, 4, 5 D variantı.
30-cu testimiz definition testidir. Bu sözlər hər üçü yeni 9-cu sinif dərsliyində yer almışdır. Fluffy yumşaq tüklü deməkdir. Flaw xəta, zəiflik, filthy isə çox pis, çirkli deməkdir. İndi baxaq. Burada weakness sözü elə uyğunlaşır 2 ilə. Yəni 2-yə A variantı uyğunlaşır. Weakness flawla uyğunlaşır. Digər sözlərimizə də baxaq. B variantında yazılıb extremely dirty. Extremely dirty filthy sözünə uyğun gəlir. O da 3-cü sözümüz idi. Və C variantında da qeyd olunub ki, covered in very soft fur or feathers. Bu da yumşaq tüklü deməkdir. Bu da fluffy sözü ilə uyğunlaşır 1-lə. Deməli, belə olacaq. 1C, 2A, 3B. B variantı.